Burada hər gün biraz qayda dərsi ilə başlayır. Kilsənin qapısından girən kimi öyrəndiyimiz ilk şey oldu ki, heç kimin geyimi kilsəyə uyğun değildi. Bu məlumat bizə əlbəttə artıq içəri keçmək istəyirkən verilir çox vaxtında. Bizə xüsusi parça verildi və baldızım onu ciddi şəkildə bağlama prosesinə başladı sağ olsun. Burada 20 qəpilik şam aldıq və 200 dənə arzu tutduq. Bilmirəm niyə kilsələr mənə tam başqa ab-hava yaşadır. İçəri girən kimi sanki səs yox olur, tam yox. Adamlar istər-istəməz pıçıltı ilə danışmağa başlayır. Halbuki heç kim bizə sakit olun demir. Sadəcə atmosfer özü insanı sakitləşdirir. Burada kilsənin fərqli tərəflərini çəkirik. Çox rəngarəng, çox gözəl idi. Burada qədimi kitabları var idi. Daha sonra kilsənin həyətini gəzmək qərarını aldıq. Burada fərqli qəbirlər var idi. Üzərindəki yazıları internetdə bir neçə üsulla yoxladıq. Fərqli məlumatlar çıxdı. Kimin dəqiq məlumatı varsa, zəhmət olmasa bildirsin, bizimlə bölüşsün. Çox maraqlıdır bizə də. Ərazidən çıxanda hiss dəyişir. İçəridəki o ağırlıq, sakitlik çöldə səni buraxır. İndi isə Qafqaz Albaniyasının xristian memarlığının ən erkən izlərindən biri sayılan Qum bazilikalarını görməyə gedirik. Bazilika üslubu Roma İmperiyası dövründən gələn memarlıq formasıdır. Yəni bir tərəfdən Qafqaz, bir tərəfdən Roma təsiri var. Kompleksdə istifadə olunan daş işləmə texnikası göstərir ki, həmin dövrdə yerli ustalar artıq inkişaf etmiş tikinti biliklərinə sahib idilər. Yəni ibtidai tikili deyil. Yəni bu gördüyümüz abidə orta əsr kilsəsi yox, xristianlığın regionda ilk yayılma dövrünün izidir. Ərazidə aparılan tədqiqatlar da bunu göstərir ki, bu tip ərazilər təkcə dini yer yox, həm də ictimai toplaşma, sosial mərkəz funksiyasında daşıyıb. Biraz da bizi çəksinlər dedik, o yana bu yana gəzdik.